Doğru ama bu ligdeyiz. Azərbaycan Premier Ligasında 59-cu qoludur, 60-cı qola artıq bir. Nəriman Axundzadə, Qarabağın hücumu təhlükə ola bilər. Nəriman cərmə meydançasında və Matias. Kəpəz mərkəzdən hücum vurur. Amma topu itirdilər. Yuri Matias. Yaxınlığında olan yaxşı mövqedə çıxamalı yoldaşları Kofi'nin oyunu. Kofi'dən Matias'a 1-1, 1-1, 1-1. Yuri Matias! Oyunun 76-cı dəqiqəsində Neftçi status-quo-nu bərpa eləyir. Yuri Matias'la Neftçi cəbhə. Sumqayıt hücumdadır. İlə nəticələndi, amma bu görüş, bu tendensiya görünür son qoydu artıq. Çünki hazırda Kəpəz artıq meydan sahibi qismində çıxış edən komanda 1-0 hesabı ilə öndədir. Onun üçün də bir yubiley xarakterli oyundu. İsa Cibrila Matias onun qarşısında dayandı. Beton bir. Emin Mahmudov ötürməsini verdi və gol! Yuri Matias! Standart vəziyyətlərdə hər zaman təhlükəli olan futbolçu. Braziliyalı müdafiəçi Yuri Matias. Höcət səhv ötürmə alındı. Utsik. Matias onun qarşısında. Utsik. Matias topu oynamış. İbrahim Konate topu qazandırır Şamaxıya. Sol cinaha ötürmə Leroy Michels, Yuri Matias. Bugün Michels'a qarşı Maç çıxmağa çalışırlar və bu onlardan heç də pis alınmadı. Jolens Michels, Michels atıb qaça da bilər, amma burada zamanında müdaxilə edir Yuri Matias. Standart vəziyyəti Emin Mahmudov cərmə meydançasına başla zərbə və gol! Yuri Matias Neftçinin mövsümdə birinci golunu vurur. Emin Mahmudov'un ötürməsindən sonra. Yuridən irəli ötürmə Ağadaş istiqamətində Salyanski, oyundan kənar vəziyyəti yoxdur. Ağadaş Oyunun bərpasını ləngitməyinə görə cəza aldı. İndi Sabah hücumda qapıya zərbə Şafrankodan Matias. Olacaq Araz Naxçıvanın təbii ki, Neftçi irəli çıxdıqca Maçado. Maçado'nu dayandırdılar qaydanı pozmadan. İşarə gəldi. Ötürmə edilir. Təhlükəli ola bilər. Qapıya zərbə. Neftçi 3-cü qolu vurur. Neftçi, Neftçi bəlkə də qələbə qolunu vurur. Yuri Matias. Yuri Matias. Neftçinin ən məhsuldar futbolçusu bu mövsümdə 3-cü qolunu vurur. Mərkəz zonaya ötürmə. Juninho. Matias. Topu aldı ondan. Şeydayev. Futbolçular öz mövqelərinə. Musanga. Michels topu bıraktı. Konate. Qeyri dəqiq ötürmə Addayi. Addayi bu dəfə Matias yaxşı oynayır. Eləyir Cəfər Quliyev. Höcət mübarizəni uduzdu. Cəfər Quliyev qapıya paralel ötürmə və Matias. Yuri Matias. Emin zərbə, başla zərbə və gol! Yuri Matias Neftçi hesabı açır. Sanki unutulmuştu. Bu epizodda Yuri Matias Qəbələyə qarşı fərqlənmişdi 4-cü turda. Baxırıq təkrara burada. Paslaşdılar Emin və Kenny. Ardından Yuri yayındı. İndi İrasabal. Amma mübansız ötürmə alındı. Bir-birini başa düşmədilər. Levon. Medina. Top indi Yankoviç'dədir. Abdullah Subir. Növbəti dəfə Subirə Səsləndi. Başla zərbə və 3-cü gol. Yuri Matias. Hesabı 3-0 edilir 27-ci dəqiqədə. Və qolu azarkeş. Leo Silva ötürmə etdi Benzia'ya. Benzia topladı. Benzia zərbə mövqeyi axtarır. Zərbəsini endirdi amma özünü top. Sam. Və gol! Nəhayət! Sumqayıtın hücumu əla ötürmə edildi. Zərbə vurmaq mümkün olacaqmı? Alınmadı, olmadı. 5 futbolçu var rəqibin cərmə meydançısında Neftçi futbolçularından. Rəhmandan ötürmə, qapı önünə, zərbə endirən tapılacaqmı? Tapılır və gol! 1-0 Neftçi hesabı açır Yuri Matias'ın qolu ilə. Ürfan Abbasov sağ cinahdan. Ürfan ötürmə gəldi cərmə meydançasına maşadı buraxdı. Mustafa Əhmədzadə, Mustafa Əhmədzadə elə bir şansı qaçırır Araz Naxçıvan. Matias topun gerisində. Yuri Matias, Matias, Aydın Bayramov istiqaməti tapsa da Yuri Matias fərqlənir və 2-0. Dəqiq zərbə ilə üstünlüyü 2. Tələsmir irəlidə Kəpəz futbolçuları irəlidə top saxlamaq istəyir. Luis Baçudan gözəl hərəkət. Baçu qapıya paralel. Son anda Matias topa toxunur. Küncdən zərbə. Buna getmir, yəni heç bir şey yox idi. Siz çıxarır topu meydandan. Şeydayevin zərbəsi və gol! 90 üstə gəl 4-cü də. Yuri. Nəriman Axundzadə, Juninho, Juninho, Nəriman yaxşı düşünmüşdü amma Juninho topu saxlaya bildi. Yuri Matias təhlükəni uzaqlaşdırdı. Matias, Elvin Kuç. Yuri Matias. Şinyaşki istiqamət ötürmə Şinyaşki. Qapıya Hücum istiqamətini sağa dəyişdirir Kofi. Yaxşı indirdi topu. Yuri Matias gözləmədən cərmə meydançasına Eminin zərbəsində top meydanı tərk edir. Kərimov sol cinahla oynadı. Əli Səmədov irəliləyə bilmədi. Rəhim Sadıqov. Rəhimdən ötürmə Matias. Yuri Matias əla sürət yığdı. Ramil Şeydayev. Martins Junior. Top itkisi. Ozon. Tərəfidə amma Şamaxın da yaxşı yadındadır. Sərt və kifayət qədər maraqlı əks hücumları var idi Matias. Matias ötürmə, Darbo buraxdı. Emin, Darbo, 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 Darbo. Emin Mahmudov ötürmə qapı qarşısına. Yuri Matias topu qapının yanından vurur. Neftçinin mərkəz qarşı qayda pozulmuşdu. Cərmə zərbəsi yerinə yetirildi. Top Neftçidə, Emin Mahmudov. Hücum davam edir. Növbəti zərbə. Matias bu zərbəni dəf etdi. Yenə müdafiədə bir anlaşılmazlıq və yaxşı qurtardı hər şey Neftçi üçün. Verdi. Sağ tərəfdən Rafael Məhərrəmli hücuma qoşuldu. Rafaeldən qapı önünə Konate yüksəlir. Zərbə endirmək lazım idi burada Pusi. Bunu bacarmadı. Və yenidən Emin Mahmudov. Hər şey yaxşıdır, amma bütün bunları irəlidə ön xəttə etsələr daha yaxşı olar. Nəhayət top irəli. Əlirza. Uzun ötürmə ilə xəttdə Yuri Matias qabaqladı. Səbail hücuma atılmağa çalışır. Neftçi meydanda bir nəfər azlıqda. Bu Ali iki bucaqdan zərbə. Top. Saniyə onlar üçün qiymətlidir. Alxasovdan ötürmə, bir qədər tələsik ötürmə alındı. Ozoviç. Laval. Çatmadı. Volkova. İndi Kulso. Siz gördünüz komanda yoldaşlarına daha aktiv olun, qapı qarşısına gəlin. Ötürməni gözləyin. Matias topu alır. Neftçiyə mane olur hesabı bərabərləşdirmək üçün. Qarabağ növbəti əks hücumuna çıxıb. Matias burada yaxşı oynadı. Ramil Şeydayev. Otocan oyundan kənar vəziyyətdə idi. Emil Səfərov. Luis Paçu. Paçudan ötürmə dəqiqə alındı. Chevrolet Mabatşoyev. Burada Matias özünü süper elədi. Ayaz Quliyev. Safranko qəbul etdi, nəzarətsiz idi. Safrankonun ötürməsi Yuri Matias. Vacib toxunuşu edib. Rəhman ikinci zərbəsini yerinə yetirir. Onun ötürməsi başla zərbə Matias'dan. Lunyov topu. Emil Quluzadə ilə oynayır. İndi Difainin hücumu Yuri Matias ötürmə qarşısını kəsdi. Yegor Bagamovski. Cibrilo'dan gəldi. Qeyri dəqiq alındı onun zərbəsi. Matias. Guzo. Meydanın mərkəzində mübarizə qayda pozulmuyor və sol cınaha ötürmə dəqiq deyil. Ervin Kofi. Futbolçularından hücum. Arda Zışvili sağına çəkdi. Zərbə endirməyə. Rüstəm. İsmət Aliyev cinahı dəyişməyə çalışır, bunu uğurla edir. İsa Cibrila, Rüstəm Əhmədzadə, Yuri Matiasla mübarizə və çiyin-çiyinə mübarizədə Matiası. Yuri Matias. Emin istiqamətdə ötürmə gəlir. Emin Mahmudov əla indirir topu. Ara ötürmə. Agyar müdafiənin arxasına ötürmə. Daşqa hücuma qoşulub, ötürməsi qapı önünə və Yuri Matias riskə getmir. Höcət haqq verdi. Burada indi Safranko gedir onun üzərində. Ümumiyyətlə komanda şəklində Sabah bir qədər irəli çıxır. Neftçi topu sol cinaha çıxarır. Neftçi futbolçuları bu dəqiqələrdə topu özlərində yaxşı saxlayırlar. Yuri Matias. Cihaz zamanında Səbuhi gəldi ora. Səbuhidən Rəhim ötürmə keçmədi. Yuri Matias. Kritik müdaxilə. Ötürməsi Keita'ya. Ahmedu Keita sürət yığır soldan. Cərimə meydançasında 3 futbolçu var artıq Qarabağda, amma burada Yuri Matias. Neftçinin baş məşqçisi Samir Abbasovdur. Turan Tovuzun hücumu izləyə əvvəlcə Serrano'nun ötürməsi. Bir aldadıcı hərəkətlə keçməyə çalışdı, ötürmə edilir. Murad Məmməd. Sol canaha yaxşı aldı. Əbilov onunla ötürmə qapı qarşısına düşürdü. Yuri sürəsi ilə qarşıladı. Zobic. Yuri Matias. Matias sol cinaha uzun ötürmə. Ramil Şeydayev topu qəbul etdi. Ebon eyni qaydada o da Sərtandan keçmək istəyirdi, olmadı. Sərtan aldanmadı. Kuç. Tipik cinah müdafiəçisi olmaması bir qədər bu istiqamətdən qurulan hücumlara öz təsirini edir. Bu səbəbdən az. Səbuhi. Daman ötürməsi yeriyə hiss etdi Xaçayevi. Murad Xaçayev bir səfər çatmadı. Xaçayevdən yerlə Matias. Topu geri qaytara bilmir Neftçi futbolçuları. Ötürmə də yaxşı alındı burada, amma Matias. Matias'ın bundan sonra daha irəlidə oynamalıdır. Emil Səfərovdan ötürmə. Təhlükəli. Müdafiə arxası ötürməcək Türfan istiqamətinə. Matias. İrəli. Samir Abdullayeva doğru. Samir yaxşı qoşulub oyuna. Yuri Matias'a qarşı indi mübarizə aparır. Matias qabaqlayır Samiri. Machado. Felipe Santos'a top çatmadı. Ötürmə yaxşı alınmamışdı Machado'dan. Səbail futbolçuları böyük ehtimalla korner ümid edirdi. Neftçinin 10 nömrəsi, amma alınmadı. Matias topu qaytarır. Santos. Felipe Santos. Qapı qarşıda ötürmə. Matias uzaqlaşdırdı. Namiq Ələsgərov topu götürdü, amma burada Matias zamanında çatdı. Çatışmayan cəhət müdafiənin mərkəzindəki bax bu boşluq idi. Yəni ki, elə də. Rüfət. Matias qarşılayır. Yenə qoymadılar mərkəzi keçməyə. Ali. Alidən Rüfət Abdullazadəyə təhlükəli hücumdur bu. Rüfətdən qapı qarşısına. Yuri Matias uzaqlaşdırır. Fəraf Höcət haqq verdi. Mark Tamaş, Emin Mahmudov, Filip Ozovic, Edvin Kuç, Yuri Matias, Andrei Ştogrin, Ramil. Turan Tovuz hücuma çıxır. Otto John, Otto John və burada Matias, Yuri Matias.